Bütün varlığımdan bilirim ki, Ukrayna'da baş veren müharibə indiki Putin imperiyasının süqutuna səbəb olacaq. Lan müvəqqəti də olsa qalib gəlsələr, Ukrayna xalqı baş əyməyəcəkdir. Dəyərli izləyicilər, Kanal 10-un efirindən sizlərə salamlayıram. Efirdə mən Şamil Emin sizinləyəm. Qonağım isə qocaman publisist Firuz Haşimovdur. Firuz müəllim, xoş gördük sizi. Xoş gördük, olsun bala. Təşəkkür edirəm Firuz müəllim. Firuz müəllim, bilirsiniz ki, hazırda Rusiya Ukrayna ərazisinə hücum edib, artıq 9-cu gündür ki, hücumu davam etdirib, Ukraynanın bir sıra şəhərlərini darmadağın edib, xarabazarlığa çevirib demək olar. Bir qocaman polisist kimi Rusiyanın bu təcavüzünə münasibətiniz necədir? Bilirsiniz, mən Rus tarixini yaxşı bilirəm özümə görə. Mən əlimdə imkan olub, hələ oktyabr çevrilişindən əvvəl Rusiya imperiyasında tarix ilə çap olunmuş külli miqdarda material oxumuşam, özüm də kitabxanam olub və indi də dərman pulumu da, kürək pulumu da kəsib mən Moskvadan çox bütün nadir elmi jurnalları alıram. Mənim elində internet yoxdur ürəyimə görə, amma bunları alıram, oxuyuram. Rusiyadan başqa şey gözləmək mümkün deyil. Bu ölkə, bu xalq yarandığı saatda qan göz yaşı üstündə yaranıb. Torpaqlar işğal olmuş xalqların bu kökünü kəsib. Şimal en dairəsində onlarla xalq bir dəfəli məhv edilib, tarixin səhrəsindən silinib. Orta Asiyada bunlar nələr eləməyiblər? Elə Azərbaycanın özündə bizim satqın tarixçilərin ciddi cəhdi ilə 19-cu əsrin hələ birinci əvvəlində Rus işğalçı qoşunlarının Azərbaycanda elədiyi dəhşət törətilə dəhşətlərdən bir kəlmə də deyilmir. Ona da hələ 20-ci əsrdə Gəncə qırğınından bir kəlmə də deyilmir. Bizim nə günahımız var idi? Ama biz o kadar da başkaları kimi de silahlı mukavemet göstermemişiz. Bizim o kadar da gücümüz olmayıp, biz sadece müthiş bir güveyle düzeyiz kalmışız. Bizim servetimiz, yeraltı yerisi hazinelerimiz bizim başımıza belli olup, biz insaf, din, iman, elementar medeniyeti kalmayan müthiş bir toplumla yüzde kalmışız. Ona göre onların Ukrayna'ya elə dəhşətli hücumu mənim üçün gözlənilməz deyil. Mən bilirəm ki, əvvəl axır olacaq bu. O, bu dəqiqə Rusiya yaralanmış yırtıcı ayıya oxşayır. O istəyir bütün problemlərini bu kimi lokal müharibələrini örtbasını eləsin, həll eləsin. Amma alınmayacaq. Çünki tarixin təkəli təsvirlanmır. Mən yaxşı bilirəm, məsələ nə ilə budur? Bu, Rusiyanın məhvinə qurtaracaq. Əfqanistan müharibəsi. Bəşər tarixinin ən yırtıcı partiyası olan Komünist partiyası belini qırdı, ondan əvvəl də Sesseri imperiyası dağıtdı. Bütün varlığımdan biləm ki, Ukraynada baş verən müharibə indiki Putin imperiyasının süqutuna səbəb olacaq. Lan müvəqqəti də olsa qalib gəlsələr, Ukrayna xalqı baş əyməyəcəkdir. Onun elə bir dənə qərbi hissəsində yaşayan xalqlar başına nələr gətirmədilər Stalin dövründə, sınmadılar. Onlar vətənlərini müdafiə edirdilər, kilisələrini, imanlarını müdafiə edirdilər. Sovet təbliğatı bunlar üçün deyirdi, faşist məşərləri, faşist kəllatları. Bu sözü işləsə onları da mənə bir sualı var. Sizin Uraldan Kalmaya qədər uzanan nəhəng ərazidə Osvensimdən də dəhşətli konsulagirlərdən xəbəriniz varmı? Mən soruşuram bizə çoxundan, bilmirsiniz, biləndə də danışmırsınız, niyə? Qərbi Ukraniyanın vaxtı ilə kollektivləşməklərində başına elə biri oynaşdılar ki, heç bir Ukrayna bunu baxışlamır, yazından da çıxarmır. Biri unutur o, yazından çıxardılar. Amma mən Ukrayna xalqının o xüsusiyyəti qabanda başa eləm ki, onlar unutmurlar. O nifrəti nəsildən nəsilə götürürlər. Onların nə günahı var? Kişilər müstəqil yaşamaq istəyir, deyir ki, qardaş, burnumu soxmadı mənim qustanıma yemək, bəs də. Neçə illərdir Ukraynalı öz torpaqlarında öcək qalmamışdılar. Onların dili təqib olunmurdu. Niyə çox danışmaq istəmir ki, Bakının özündə illər ərzində rayonlardan gələn adam düşürdü idarələrin qapılarına. Hansı idarədə Azərbaycanlı adam kimi danışırdılar burada? Bu Bakının özündə, mən burada doğulmuşam, burada böyümüşəm, bir əsrə yaxındır ki, yaşayıram. Hansı idarədə? Rusluq hissəsi həmişə belə olub. Həmişə başqalarını günahlandırmaq,
başkalarına ləkə yaxmaq, hər üçün bir at fikirləşib, hərinin boynuna bir yarlıq asmaq. Budur. İndi Ukrayna xalqı öz mənliyi uğrunda vuruşur. Bunu çox gözəl başarışırlar. Amma Firuz müəllim, Putin deyir ki, biz bir xalqıq və bir xalq olacaq. Mən onun ağıllara inanmıram. Bəli, Slavyandılar. Eyni qövmə mənsub adamlardılar. Amma məsələ bunda ki, baxır, kimlər nə görə o qövmə ilsi və sadiq qalıb, kimlər yox. Ukraynını heç vaxt Moskva şəbinisiylə birlə qoymaq olmaz. Bəli, bir xalqdırlar, Slavyandılar. Əgər Slavyandılar, sonunda bunu üzülsünüm sizdən. Çar hükuməti dövründə niyə həmin Ukraynları kölə vəziyyətində saxlayırlar? Onların ali məktəblərində Ukrayna dilini danışmaq sözün tam mənasında qadağan olmuşdur. Ən təhqiramlı sözləri onlar üçün işlətmədilər. Elə Sovet hökuməti dövründə də, yenə də deyirəm, o Sovet hökuməti dövründə Cuya kollektivləşmə orada mübarizə başlayanda o oyun qaldı ki, Ukraynların başına açmasınlar. Hansı bir xalqdan söhbət edə bilər? Əgər bir xalqsa, onda Moskvanın şəbinistləri əslində rəqabəti Ukraynadan olan onlarla o Sovet hakimiyyəti orada canını qurban vermiş marşallar, generallar ona hörmət eləyirdi də. Vacibdir generalların şəhərləri bombalansın. Özür kim, ara, Kiyev? Axı Kiyev Rus şəhərlərinin anası sayılır. Orada əl qaldırmaq olar. Onlarda nə desin gözləmək olar. Amma bir dənə şey mən arxayınım ki, Ukraynalar bizim kimi unutqan deyirlər. Onlar həmişə başına saxlayırlar. Firuz müəllim, dediniz ki, Ukraynada Rusiya udsa da udsa da yenə məğlubdurlar. Necə düşünürsünüz, əgər dediyiniz kimi olarsa, bu Rusiyada Putin hakimiyyətinin sonunu gətirəcəkmi? Rusiya artıq tənəzzülə doğru gedir. Mənəvi tənəzzülə deyildi. Putin başlayıb yaxşı şəvinist dalğasını gücləndirməyə. Amin şəvinist təbliğat güclənir. Amma nəticə verməyəcək. Çünki Rusiyanın aparıcı ziyalı təbəqəsi demək olar ki, sıfır səviyyəsindədir. Mən başa düşürüz, nə demək istəyirəm? Rusiyanın ziyalı təbəqəsini nəzərdən keçirir. Heç kim yoxdur. 19-cu əsrdə dünya meydan oxuyan ədəbiyyatı ilə tarixə qədəm qoyan Rusiya 20-ci əsrin əvvəlində də heç olmasa Şostakoviçlərdən tutmuş Yevtuşenkosuna qədər bir böyük qvardiya yetişdirə bildi. Amma indi bu da yoxdur. Niyə yoxdur? Nə ilə bağlıdır? Ona görə ki, burada mənəvi cırlaşma prosesi gedir. Mənəvi cırlaşma Rusiyada daha güclüdür. İndi o prosesi bizdə ilirlər yavaş olur. Axşam baxın, bizim özəl telekanallarda nələr olur. Və həmin proses, orada olan prosesi burada devam edirlər. Və biz də mal kimi durub baxırıq. Mühəmmət də yoxdur. Mən danışmanı biləm ki, Rusiya mənəvi cəhətdən tam dekradasiya gedir. Heç nə eləyə bilmir ki, silahla heç nə eləmək olmur. Məni bildiniz, ona görə onlar tam məhkumdurlar, məhkumdurlar. Amma Putin nüvə silahından dünyaya meydan oxuyur. Onu eləyə bilməyəcək. Öz başında çatlayacaq o. O təhlükə onun öz başında çatlayacaq. Bildinizmi? Biraz da Rusiya elə ki, qərb o blokadını kükləndirdi. Bildinizmi? O da uzun davam gətirməyəcək. Baxın, bir dənə şey deyim də sizə. İllər uzun Sovet hakimiyyəti illərində Azərbaycanın hər şey daşınırdı. Düz demirəm. Ağdamın şərab zavodu çatdıra bilmirdi Rusiyanın Ağdam şərabını. Milyonlarla, 10 milyonlarla Rus adamı Ağdamın şərabı üçün sinəb edirdi. Mən bəzən fikirləşim ki, ay Allah, görəsən o Ağdam şərabı indi olsaydı biz milyardlarla danacaqdıq. Rusiya həmişə vampir kimi hamının qanını içməyə öyrəşib. Öyrəşim ki, hər şey daşsın, geçsin, sonra talan elədi xalqın başına da vursun ki, sən Allaha şükür et, mən səni torbağa girmişəm, Allaha şükür et, mən səni sərvətləri daşıyıram, Allaha şükür et ki, 700 min 2-ci dünya müharibəsində mənə qurban verdin, neftinlə Allaha şükür et, mən bəladan qurtardım, amma baxışda sən küstəsən, maransan. Rusun mənim xalqıma verdiyi adlar bunlar sağ olamadın. İndi bu xalq durub, Ukrayna hücum çəkir, özəl müxtəlif yarlıqlar yapışdırır. Bunlar faşistlara qulluq edirlər, bunlar Bandera tərəfdarlarıdırlar, bunlar nə bilir, sən kimi tərəfdarısan? Kiyevə bombalayana mən nə deyim?
Ha? Mənim Bakı dayan var da, günahsız adamlarımı kırıp köle tökerler eləməyim. Sürsü herkini. Mən hala onda məndən intervi bağlandı. Yanvar qırqıranda. Mən birinci adam idim ki, efirdə dedim və mənim səsimi bütün Avropa işitdi ki, faşizm, cəllab faşizm, indici komünist rejimin yanında uşaq onun canıdır. Bak, budur məsələ. Onlar anasını nədən danışır? Onlar ümumiyyətlə danışmaq haqqı yoxdur. Ödən deyirlər ki, biz sizə neyse gətirdik, hansı mədəniyyəti? Məni başlayan Rusiyada təhkimçili hüquqi 61-də, 63-də ləqb olundursa, o dəhşətli Rusiyada baş verirdi. Dünya tarixində olmamışdı. Birinci cəcə hüquqını saxlayan Rusiya Azərbaycana mənəvi parça gətirəcəkdi. Siz bilirsiniz, birinci cəcə hüquqına da. Elə Rus mülkədarı yox idi ki, ərə getməmiş Rus qızlarını əldən keçirtməsin. Bunun tərifdi dünya üzrə ən böyük adamı Lev Tolstoy'un. Neçə üstək qızla olduğunu hamı bilir. Başaçı, mən təhkir eləmirəm, açın tarixi oxuyun. Bu şeyin Azərbaycan düz olub. Hani mənim Azərbaycan deyil, bir dahisi ki, belə ləkəkçidə yaşasın. Olmayıb məndə. Mənim kimlər imam olandı kimi. Şəxsiyyətlər oldular. O şəxsiyyətlərin adı çəkilədi, mənim milləti ayağa durur. Və onlar mənə nə veriblər? Onlar mənə hə, gimnaziyalar açılıb. Bəli, çoxumun bayrağı ilə. Axı, gimnaziyalar, realni uçiyyəçlər deyirlər. Nə üçün açılırdı? Nəhəng ərazilər tutulmuşdu. Ahalinin sayı çox. Rusiyanın özünün müstəmləkə administrasiyasında adam çatmırdı. Onlar məcbur edirlər ki, yerli qadınları yetişdirsinlər. Azərbaycan savaşçıları ölkəsi deyildi. Hamının uşağı Molaxanada oxuyurdu. Hamı ərəb əlifbasına yazıb pozurdu. Əksəriyyəti fars dilini də bilirdi, ərəb dilini bilirdi. Rus administrasiyası gələndən sonra məcbur oldu Rus üsün idarəsi onlar məktəb açmağa. Çünki işləməyə adam yox idi, məmur yox idi. Azərbaycanlılar özlərində başladılar dəftərxana işçiləri. Yetiştirmeye. Sonra Qori seminarı açıldı. Bəli, orada biz mükemmel yaxşı təhsil aldılar. Bəli, bunu hiç kim tanı bilmez. Ama o illerin təhsil sistemi indiki bizim üniversitede yüksək deyildi. İmkanı olurlar, okuyurlar, çıxırlar, qırağa. Çoxu da nurlu insanlardır ki, görürlər ki, bunun vətənləri, millətləri və gündürlük işçi kimi qələmə sarılıb işləyirdilər. Bildin mi? İndikilərin tayı deyildilər. Deyirsiniz ki, Rus yazıları bu cür əxlaqdan kənar hərəkətə yol verirdilər. Bəs niyə o cür şəxslərin yazdığı əsərləri Azərbaycan ədəbiyyatında geniş təbliğ olunurdu? Ənəvvəl bədii əsərləri, bədii əsərləri gözəl bədii əsərdə oxunur. Məni başa düşür, mən nə deyirəm, buranın iki şeyi birbirinə qatışdırmaq lazım deyil. İki şeyi birbirinə qatışdırmaq. Məsələn, mən üzr istəyirəm, ayrı vətənpərvəri deyiləm. Mən Mirzə Cəlilin Danabaş kəndinin əhvalatlarını 100 dənə Tolstoydan üstün tuturam. Heç kim demir ki, Tolstoy pis yazıçıdır, heç kim demir. Məni başlayıb, biz deyib, onların o əxlaqi məsələləri, ya Mel Puşkinin özünü götürək, Lermontovu götürək, hansını istəyirsiniz? Məşhur qumarbaz Dostoyevskini götürək, Nekrasovu götürək, bir tərəfdən inildən təhkimçilə, qızlardan danışırlar, bir tərəfdən də əxlaqlarının zirvəsini deyirlər. Mən demək istəyirəm ki, bizim boynumuza qoy minnət qoymasınlar. Bizim poeziyamız da var, əslimiz də var, hər şey. Biz yaxşı da yaxşı deyirik. Biz rəzət alırıq, məsələn, Nekrasovun da şehrindən. Məni başa düşürüz, nə demək istəyirəm? Bunin yaradılığından, onlardan, Rusun özündən də bəlkə yaxşı bilirik. Amma mən onu istəmirəm ki, məni, Qandinin gözəl bir sözü var, deyir ki, mən istəyirəm ki, mənim evim pəncərləri bütün mehlərə açıq olsun. Amma mən istəmirəm ki, açıq pəncərlərdə evimə çoxulan küləklər məni çıxsın yerə. Məni başa düşürüz. Amma Firuz müəllim, günü bu gündə Rus dili, Rus ədəbiyyatı Azərbaycanda geniş təbliğ olunur. Deyirsiniz ki, Rus mədəniyyəti bizim mədəniyyətdən geridədir. Amma Rus dilini bilənə bir yüksək səviyyəli münasibət var ki, bu adamlar Rus dilini bilir. Bəs bu cür yanaşma nədən ərə gəlir? Qardaş, o müstəmləkə dövrünün qalıqıdır, ya indiki kimi davam edir. Sovet hakimiyyəti dövründə də, Çar dövründəki müstəmləkəçilik siyasəti davam edir, qırmızı bayraq altında. Həmin siyasət indi də davam edir. Məsələn, hakimiyyət demədək Azərbaycanda kimlər? Keçmiş partokratların törəmələri, övladları, əzizli övladları, düz demirəm, onların başlarında təmizlənməyib.
Onun için bunlarla da hiç şaşırma ki bu değil prezidentim gece gündüz çalışır, uğraşır. Bilirsiniz mi? O köyüne irs kalıp bunların başında. Onlara mesela ben bir misal kendim. Bizim televizyonda verilişler gelir. 30. 20. yıllar hakkında. Bir neçe röver adam var çıkırlar, o dil dil ötürürler. Birisi var mı onun adını çeşme istemezdim. Flora Halil'in o da. Hem kurbanları terkdir. Hem o kurbanları gelir gelmezde gönderen. Müslümanlık edebiyatının dırnak arası karifiyeler. Biz imanız olsun da. Beni başarısınız. Ama bunlar yaşayıklar, vezir işlerini de görürler. Bunları bir terazinin bir gözüne koymak olmaz. Rus da, Rus ideoloji bunu çok evvel görür. Çok başarılı ki biz hele İnce'ye kadar bu kadar hancamadan sonra kibirlemesi tapmamıştık. Bize mesela Çaman oğlan uşaklar yetişim, ben izleyeceğim. Bütün Azerbaycan edebiyatını okuyorum. Yüzüm maşallah griyatlı oğullar yetişip. Ama ben istemiyorum ki bu griyatlı oğulların başının üstünde anarçı mali başkomandan olsun. Ve onun evlatıları. Beni başarısınız. Onun evlatıları. Geçen sefer bu bir defa Anar Mehalimiz adına danışırdı. Sabir Ahmetov'dan sonra Müşfik'den danışandı ki Müşfik de Stalin'den şehir yazıp. Müşfik bari Stalin'den şehir yazıp. Ama onun çörpe balası hayat yoldaşının elinde yere düşürüp mahvolup önünde haberi olmayıp. Mahvolup düzlemir ama Stalin'den bir şehir yazıp. Sen azizim. Niye öz atandan danışmışsın? Sağlığına Stalin, özü bağda kaldıran, aziz hilasçılarımız Rus halkına eş olsun. Türk İslam dünyasının birinci düşmeni Stalin'e, en güçlü şehri yazan bir Samet Urgun idi bir yazılıza. Ben onu da zenciledim redaktora. Sabir Ahmet o da ehla tanıyordum. Şehit adamdı. Oğlu da şehit oldu Karabağ'da. Kardeşi Said Çağ Zahraman oldu, çiçek mi vuruştu, çiçek dönem var. Ben adabist diyorsan, gazeteyle taktım, zenciledim. Dedim, Anar Mehalim'e deyince, ne Müşfik'in adını çeşin, ne de Sabir Ahmet'im. Kadir demişti ki, Sabir Ahmet'im yazışlar istiyorlarında, partide teşkilatın katibiydi. Orada da artık, hak yerindeydi. Müşfik'in de sümüleri ele gelmiyor. Pes sen ardısan, ay atası Stalin'i tarif deyip, partiye eşkin ama. Elan Anar. Sen hemen Anarsan ki benim Dede Korkut kimi epopeyden başına it olaymıştın. Kıpçağların Türk esmasının bel sütünün kıpçağları karikatürle günle koydun. Füyüz Melim, dediniz ki hala kiblemizi tapmamışız. Sizce bizim kiblemiz hansı istikamete olmalıdır? Bir kiblemiz var. Türkiye. Çünkü Azerbaycanlı başa düşmeli ki hansı etrasın hansı olduğunu oğludur. İran'ın başı en mameli rotalarına yolumuz bir değil. Onlar eğer gelip benim İravan'ın binasını koyan Azerbaycanlı Türkçü. Binaları çözeceğim. Onun orada da Ermenilerin bizi ele salmak için, beynelxalq ictimaiyyəti ele salmak için saxladılar cümə məscidinə gelip Fars Haramzada gelip kol koyursa ki bu bizim Ziya Şuşada. Onu gözleyin, min yılda kalsın onları yakın bir şey olmaz. İblis. İblis. Bir yolumuz var Türkçemin Türkiye. Hayat dedi ki sizin meyliyiz. Ölene kadar. Bu da esas mesele. Hemen Türk balaları hiç ne yok. 1918'in yılda dağızımıza çalan İslam orası Türkçe caberleriydi. Cevirler başıya çiçeği kimi özlemen bu işi yakışı bilirim. Benim rahmetli otomanım başında Cevirler diye bir Ermeni katillerini kaçabilmeleri hamısını yıktılar. Denizin kırılığına car çeşitler bizim şehirde. Ay Müslümanlar gelin katiller bizi tapın. Böyle bir halkın kapandı ben başlayacağım. Onlar eylediler onu. Bu defeci kalbimizde de elleri var kurban ama onların bize çok geliyor. Ellerine. Her de Şamakı yolunda Türkçen Caber'in mezarı var. Sağ olsunlar. Bizim için orada bayrağı kaldırırlar. O bu mesela. Türkiye. Vesselam. Füyüz Malim, bu Ukrayna-Rusya cephesinde başlayan dövüşlerden sonra Azerbaycan'ın sosyal şebeke segmentinde insanların birbirine tenkidi fikirlerin müşahede etmeyi olur. Yani bu muharebeye münasebet bir manalı değil. Rusya taraftaşları, Gerb taraftaşlarına Amerika baş değiller.
Qərb tərəfdaşları isə Rusiya tərəfdaşlarına Rusiya baş deyə bir-birini itham edirlər. Sizcə bizim seçimimiz ümumiyyətlə götürdükdə Qərb yoxsa Rusiya olmalıdır? Mən sizə bir şey deyim, mənim oğlu o Rus başları deyəndə mən bir şeyə mətəl qalırım ki, insan doğrudan nə qədər savadsız, cahil, nadan olmalıdır ki, heç nə yox, Qərb cümlətəni bir əsrin içində Rusiyanın onu bunu doğmalı təməkləyirik, Elə dirləri yecənə almasın. Oxuma, sənə demirəm orta əsrlərə get, bax. Mən sənə demirəm ki, İstifa Nazirin dəstəsi haramzadan gəldi, girdi Xəzərə. Müdafiə qoşunu, istehkam ilhadı, heç bir şey olmayan Abşeron sahildəki Abşeron kəndlərini yandırıb, yaxdı, getdi, çıxdı Rəşdə. Orada da qarnizon yox idi. Çıxdı ora, dağıtdı kəndləri, şəhərləri. Yüzlərlə qız gəlini sümüklə qapardı. Donda satdı, mən bundan demirəm. Ona əgər qalmışsan, başa düşmüşsən, heç olmasa da öz işləm sizdən represiya eləni göz. Baxın, qaymaqın məhvildi bilər, ay bədbəxt. Sən nəyinə aşıq olursan bunların? 50 il ərzində sən bir kino da çək bilərsən də, 70 il ərzində. Göstər mən elə bir kino, masvinində çəkin bir kino da ki, orada mənim millətə baxanda bir xoş söz deyilir. Bir bədiyə də əsər göstərin ki, orada mənim millətimə hörmət işarəsi var. Yoxdur belə şey. Onların bir dənə məqsədi olub. Azərbaycanlı mal olmalıdır. Azərbaycanlı başına gələn zülmə görə eşq elan eləməlidir Rusiyaya, Komünist Partiyasına dözməlidir hər şey. Və bir də bunun dahilləri satanların satanlara heykəl qoyub qabağlandı. Bir şey olan kimi səcdə eləməlidir. Rus pərəsini mən çox gözəl başa düşürəm, çox gözəl, amma yazığım gəlir. Aha, bilin ki, Allah-u Teala Azərbaycana müstəqil olmaq üçün bir dəfə imkan verdi 18-ci ildə. Tamam gətirə bilmədi ki, onların yorğunun hücumuna və daxili düşmələrə. İndi Allah-u Teala imkan verib, biz müstəqilik. Düzdür, Qarabağ və vacib məntəqələr əlbəzində deyil, bunu başa düşürəm. Amma çox adama mən deyiləm ki, bəli, söyürsünüz iqtidarı, söyürüm başa düşürəm. Amma siz niyə çox başa düşürsən, evimi yaşayışımı görürsən? Siz niyə öpürsünüz bizi bu qədər nadanı yerinə qoyursunuz? 40 il, 35 il bundan yana Bakıda belə bir vəziyyət var deyil. Siz nə tez əvzudan çıxdı? Nəyimiz vardı bizim? Nəyimiz vardı mağazinlərdə itiyi verən bırınza? Hə? Heç nə yox idi mağazinlər bombulu boş idi yaxı. Nöyü tarağı bir də donmuş ətdə. Onu yiyirdik də. Axı, Azərbaycan cənnətə dönüb, baxır, bəli ki, çətinlik var. Mən 100 dəfə deyir şəfə get, mənim soyucuma bax. Amma mən gözəl boşa düşürəm ki, bu deyə Rusaq meyil eləməyin özü vətənə xəyanətdir. Onlar bizim başımızda it oyunu açıblar. Pambıq rayonlarında nələr ilə bilirlər, əkini var. Səhərdən aşama qədər. Pambıqçı qadın gelirdi səhər saat 6-7, 12 gəlirdi, adama doğuşamırdı əlləri. Hər sonra bir ikisini seçirdilər, yalandan döşünə orden medal taxırdılar və onun haqqında qəzətlərdə o kim gəlirdi. Azərbaycan xalqlıqlara sarı dökməti qiymət verdi. Firuz müəllim, deyirsiniz ki, Rusa meyil etmək vətənə xəyanətdir. Bəs niyə Rus məktəblərinin geniş yayılmasına bu dərəcədə imkan veririk? Ona görə ki, mən əgər istəyir, mənə xətəsi olmaq üçün artıq sağlıq sözüm onu deyir. Ona görə ki, hakimiyyətdə hələ Rus pərəsimlərinin əli var. Onların əksəriyyəti özləri Rus bölmələrini qurtarıblar. Əksəriyyətinin böyükləri Rus imperiyası dövründə yağmal içində yaşayıblar. Əməlil başına, onların bizi görməyə gözləri yoxdur. Özləri yağmal içində yaşayıblar. İndi deyirlər ki, bu daha nə istəyirsən? Ölkəm var, pis yaxşı ortam var, pis yaxşı dövlət strukturları işləyir. Yaxşı bu. Sən bilməsən ki, Rus bura ikinci ayaq açanda bizdən heç nə qalmayacaq. Heç nə qalmayacaq. Çünki qabaqda Rusya, ən böyük Rus şəvinisinin qarşısını bir komünist əxlaqı deyilən anlayış, komünist deyirləri, məsuliyyət sözü var idi. Saxlayır, ki, sən də komünistsən, mən də komünistsən, bura bax, o şəvinist söhbəti qoyur o. Amma indi o yoxdur. İndi qatı yırtıcı Rus şabinizmi var. Qisar todunda yanan Rus qabağımızda. Məni başa düşürüz nə demək istəyirəm? Vaxtı ilə Azərbaycanın altı sanlı komünistlər təyirəmizə yavaşlar da şabinist Ruslarına düzdə deyək bir şeyləndə sözləri çapçalında həmin dəqiqə komünist ideyasının əksəriyyəti qoyduğu olsa başında biz komünistləri bilirik, biz fəhlə kəndini qoruyuruq. Bizə yaraşmaz bu kimi sözlər. Rusun şövinisinin yerində oturda bilirdilər. Yox, daxilimizdə. Amma indi o yoxdur.
Ama Firuz müəllim, yəqin diqqət etdiniz, ölkə başçısı Moskvada səfərdə olarkən jurnalistlərə açıqlama verdi ki, Azərbaycanda rus dilli məktəblərin geniş yayılması düşünülmüş siyasətdir. Yəni bunu ölkə başçısı özü bildirir. Əvvəl İlham Əliyev bu son 44 günlük müharibədə kişiliyin, mərdliyini bir də ki, böyük sərkərdə olduğunu sübut elədi. O çox yaxşı bilir ki, Azərbaycan əhalisi nə gedir. Çox əla başa düşür ki, bu millətlə çox uzaq gedə bilməz. Əgər bu millət həmişə bu səviyyədə qalsa, onu burada heç bir kriminal, bir xəyanət əlaməti yox, əksinə. O istəyir ki, bu millət eybi yoxdur. Mütarizat eləsin, savad alsın, dünya gelsin, heçləsin. Dünya gelsin, çoğalsın. No, bu Rus məktəbinin adama, riyyatda adama dəxili yoxdur. Adam Rus məktəbində də oxuyar, lab Multanın məktəbində də. Amma daxilən adam Azərbaycanlı olmalıdır. Bax, bu yoxdur bizdə. Siz məni başa düşməni demək istəyirəm. Aydındır. Artıq insanları, məsələn, bax, vəcdə gətirən klasik Azərbaycan musiqisi, musiqisi ilə qəstən ekranlarda evimizə murdar axın ki, baxan bu estrada musiqisi artıq böyük fərq var. Biz daxili təmizlik onda mübarizə aparırıq. Çünki Azərbaycan gənci, valideyni başa düşməli ki, nə üçün zəhmət hesabına biz ərsəyə çatmışıq. İlham Əliyev bütün hərəkətlərini bəyənirəm. Bəyənirəm və alışılıyıram. Çünki mən yaxşı, mənim xüsusamı Üzeyir Bəyən vətənini xalqıma qaytarıb, belə bir qələbəni təmin edirəm, o qabandı, mən ayağa çıxıb, təzim edirəm. O başqa söhbətin mövzusudur. Söhbət satqın ziyalı, simansız ziyalı tədərsindən gedir. Söhbət əlində iki köp iş gəlməyən, qondarma tarixçilərindən gözü gəlməyən, deyə qədər başlarında qalıb necə şahamiyyəm üçün mədiliyələr yazırdı. Məni başa düşür, bu söhbət ondan gedir. Mən bütün milləti taxtırlandırmıram. Deyir ki, milləti də yaxşısını da tanıyacağım, pisini də tanıyacağım, mən də bu millətin oğluyam. Mənim də böyük səhvlərim, başlanma səhvlərim olub. Amma İlham Əliyev özü deyil, lazım bilir o. Amma o demək deyil ki, o deyib onu, o demək deyil ki, deyil ki, bütün uşaqları salıb bu sürəkdə bıraq. Yəni, indiki vəziyyətdə bu cür diplomatik geriş etməli deyirsiniz. Bəli, çünki qabağımızdaki duran düşmən insaf, etiket, namus, qüriyyət qalmır. Onun üçün Rus şabinisi üçün müqəddəs həyatda heç nə yoxdur. Onun üçün müqəddəs bir şey qalsaydı, öz doğma qardaşı Slavyanın evini tarımar eləməz. Bu sizin güzəl sübut. İlham Əliyev çox güzlü, gözəl gedişlərlə xətanı bu xarabadan uzaqlaşdırır. Uzaqlaşdı mı sizcə xəta bu ölkədən? Bəli, uzaqlaşdırır, hələlik nail olub. Amma mən bu qorxmadan deyirəm. Qorxmadan, qoy mənim ki, kim nə deyirsə özü bilər. Qorxmadan deyirəm, mənim prezidentim seçlənib. Kimin onun arxalandı artıq, demək ki, efemer bir qüvvət yoxdur. Orduda korrupsiyadan danışırlar ki. Orduda nə? Bəli, elə bugünlərdə bir neçə gün öncə daha doğrusu Müdafiə Nazirliyində bir neçə nəfər artıq həbs olunub. Orduda, axı ordu millətin səcdəgahı olmalıdır. Ordu küçədən küçədən biz ayağa durub salam verməliyik, baş əyməliyik. İndi ordunu korrupsiya ocağına döndürənlər açılmalıdır bu ordudan. O gün Təzadlar qəzətində məqalə getmişdik. Milli təhlükəsizlik üçün, milli tavan nazirliyi, nələr, nələr olub, ay, bala, qorxdum, qorxdum, valla qorxdum. Mən dəfələrlə demişəm, ölkənin təmizliyini öyrənmək üçün, vaxtda deyirdi, konfesiyon edib sözü var, deyir ki, ölkənin mədəniyyətini öyrənmək üçün, onun əvvəl mətbəxinə baxın, sonra musiqisinə qulaqsın. Bizdə isə bu ölkənin vəziyyətini öyrənmək üçün, hər hansı bir polisin arasının, ya da prokurorun qapısına yaxınlaşın, baxın. Necədirlər polisiz arasının prokurorluğun qapısı? Baxın, görür oradakı maşınların sayına. Sadəcə hükuməti Avropanı diz üstə köktürmüşdü, Avropanı. Kedibi Yaponiyanın da belini qırdı. Milis idarələrin qabanda bir dənə yırtıq palutur qonlardı, yaxında ki, rəisin gəzə bildi bir dənə sınıq salxaq veririz. Sonradan pəmədə çıxdı, pəmədən qorxudan minmirdilər. Dedi ki, buna qabanda ayalı baxırsan, bu bahalı maşınları buna hansı pulla alıblar, ha? Hansı pulla, hansı maaşla? Bir də ki, Respublikadakı cəzasızlıq mühiti. Bu cəzasızlıq mühitində prezident sözün mənasında təkdir. Şü, təkdir, bax. Əlində müsavat qəzidir.
Emir Akındıvan'ın 3-4 dildim ben bu kadının fırıldakları barıza yazıyorum. 4 dildim. Onu koruyan hemen makroparat güveler ki benim 20 ay kocalık tekadüm elinden aldılar. Bu gazete sayfasına giden ithamlar derse ki bunu oğluyla bir yerde ilim ilim itirsin bu hükümeti. Elemir. Ramiz Mehdiyev'in bandasından elebilmirler. Aha Ramiz Mehdiyev de gitti Füyüz Mellim. Gitti ama zehirli tohumları metastaz kalıp. Düşeyim ağzı yok ama böyle metastaz aldı. Onu ayla tanıyorum. Terebelli'den tanıyorum onu. Onu ayla tanıyorum. Yine imkan vermeyeydi ki o bu kimi adamlar ölçenin ideoloji cephesini tercihler eylesinler. Ben ne demek istiyorum? Bunun oğlunun maşınlarının sayı verilir burada. Maşınlarının sayı. Özünün de çeşensi var. İmaretlerinin sayı mühendi bu gazeteci çeşeri vermiştir. Bu hükümet oraya bakıyor. Ya şimdi ben, hangi bilir ki düşmanlarımda ben Azerbaycan'ın milli istihlaleti orada her şeyimi kurban vermişim. Her şeyimi. Makalelerimin sayı hesabı yok. Bu ne cür olabilir ki ben dermana pul tapmayayım. Onun oğlunun ise maşınlarını kalleksiyası olsun. Ne için? Bu ne cür olur? Ben tanıyorum. Öyle oğullar var ki benimle mübarize başlayın diye. Adları sambarı da yok diye hiç. Kimsesiz ölü getirdiler. Onu bu ise Kiev'e baktın. Özü aparıp, Ramiz Bey bunu aparıp koydular. Kiev'e sefir. Özü bizim sizinle garibe bir şey yaranı be. Kimisi cüret edip bu dehşetli iyi becerileri açırsa, aha, verin onu mahkemeye. O bizi tehdit edip. Esselam. Bütün adliyet sistemi işini gücünü koydun çocuğu onun için. Sen niye bizim bandan üzerini tahkir edersin? Ay şu yaşım ben tahkir edeyim şu başka şu. Siz bir sorun söz bu. Sayı hesaba gelmez bu villalar, maşınlar, bu devletler ağırlandı. Hansı biznes? Özü gelme murdar bir söz var ya biznes. Sovyet hükümeti devrinde fırıldağa fırıldak değildiler. Alçağa alçağa değildiler. Lotya lotu. Rüşat var rüşat var. İnce bütün bunların hamısı kastırma bir tane biznes sözüyle. Bütün cinayetler rüşatını edilir. Bu biznes. Beni başarısınız. O bu günün riyallığı budur. Ben daha ne diyebilirim bunu ama sana. İndiyeceğiz bir şey danıştıracağız. Geldi. Yani öz derdine. Niye de gelmeyeyim? Akı ben Erman'a pul tapabilmirim akı. 260 manat bana takavuz verdiler. 10 manat artırdılar. Ben sevincimden böyle çırtık çalıp oynamalıyım. Bana ara bana 10 manat artırıp o. Budur bana dikkat zahmetimin mukabilinde. Eyvi yok buna da dözerim. Tek benim ölçüme zavallı değmesin. Hemen o zavallı buranlar çöz kapandı. Hemen o zavallı buranlar mı değil ya? İktidarın lütfünden yağmur içinde dolanırlar, villalarda çeve bakırlar. Özellikle dünya becilerine değil. Ukrayna, Rusya kalabilecek, Ukrayna yazılacak, ya kim kalabilecek? Onların bu canlılığı değirmanlardır bunlar. Çok sağ olun, Füyüz Mellim, teşekkür ediyorum.